Əfqanın da yoxa çıxmasında ailə müdiri günahlandırır. Deyir ki, həyat yoldaşım 2008-ci ildə zəng edib evə gəlmək istədiyini söylədi. Müdiri ilə danışıb, maaşını alıb gələcəkdi, amma onun sabahısı Əfqan yoxa çıxdı. Siz deyirdiniz ki, Əkbər və Ağasəf bilir bu məsələləri. Ağasəf müdür, Əkbər də. Ağasəf indi yoxdur, hə? Haradadır? Valla, dedilər ki, Ağasəf rəhmətə gedib, sonra indi siz oraya gedəndə çəkilişə dedilər, sağıymış. Şəraiti ağır olduğuna görə, onlar fikirlə özləri də bilirlərmiş ki, burada çox adam dözüb dayana bilməyəcək. Bütün günü parnikdə işlədirlərmiş. Demək olar ki, aç, susuz, çətin şəraitdə. Əmim də zəifləmişdi, bu cavanlıq şəkildə, yəni onu gedəndə 50-yə yaxın. Mən Əkbəri gedib qapısında özüm çağırmışam qapının ağzına. O Əkbər bilir hər şey. O Əkbər onda mənə dedi ki, mən heç nə deyə bilmərəm, təzə gəlmişdi. Özü onda qardaşı gedib götürüb gəlmiş, daha bıraxmırdı onda. Məcbur gedib gətirmişdi qardaşı. Ona görə ki, orada qanunsuz hərəkətlər olur. Yəni, siz düşünürsünüz ki, Əkbər həmən vaxt nəyisə gizlədi hələ. Gizlətdi. Bəlkə Əfqanın qardaşının, qohumunun, əqrabasının o nəsilə, o ailəyə bir pisliyi də. Yox, onlar da tanımır, heç bir-birini tanımır. Yaxşı, bəlkə Əfqan orada ona borçluymuş pulunu qaytarır. Orada olub nəsə onların arasında. Ağasəfin Əfqanın başına gətirdiyi müsibətləri eşitdiniz. Mən elə Əkbərin bu sözündən çıxış edərək deyirəm ki, demirəm ki, Ağasəf onu öldürüb, amma o bilir Əfqan haradadır. Siz Ağasəfindən tutmalısınız, o bilir ki, Əfqan haradadır. Mənim adım Ağasəf İbrahimov, Ağasəf Baboğlu, Göyçərinin Ləsiplar kəndi. 15 il bundan qabaq orada parniklərimiz vardı bizim Maxaskılada. Bir iki ay işləyəndən sonra dedi ki, bəs uşaqlara deyib, mənə heç nə deməyib. Uşaqlara deyib ki, bəs mən getmək istəyirəm evimizə. Uşaqlar gəldi, mən dedim, hə, yaxşı işləsin, pulunu ödəsin, geçsin, amma burada kimli çeyləyəm. Bir gün səhər durdum mən, dedilər ki, bəs Əfqan qaçıb. O evdən çıxan günü, qaçan günü, orada olub çox adam. Stansiya var, dəmir yol stansiyası. Dedilər, burada görülüb. Başqa onu görən, deyən olmadı ki, harada görülüb. Məyə də maraqlı oldu ki, sənədini də götürməyib. Siz axtartdırmışsınız, orada qamışlıqlar olub. Hər yer axtarmışıq. Qarqa quzğun toplaşıb, demişsiniz ki, gedin oranı axtarın bəlkə. Yox, qarqa quzğun yalan deyərəm, qarqa quzğun söhbət olmayıb. Amma hər yer axtarmışıq. Bir məlumat da var ki, bir gün öncə orada kiməsə ad günü qeyd olunub. İndi onu mən deyən bilərəm, bəlkə də olub. Yadınızda deyil o. Hər birinin ad gününə qoyun kəsmişəm, hər birini, indi Allahlar var, özləri deyəcəklər. Bu ad günündə bir Əfqanı ortada üzüstürəmdə belə, yəni, oynatmışsınız, sonra da göyə başına şılanqla belə sulamışsınızdır soyuq. Bacı, yalan sözü, bacı, gətirsinlər videonu, göstərsinlər, Allaha and olsun yalan sözü.